bayramında səməni cücərdirlər. Səməni, saxla məni, ildə göyərdərəm səni. Sən gələndə yaz olur, yaz olur, avaz olur. Yazda könül şad olur, damaqlarda dad olur. Qada illət yad olur, səməni, saxla məni, ildə göyərdərəm səni. Adam, sən gecikirsən. Sənin atan, o sağdı. Adam uzun illərdir ki, itirdiyi atasını axtarır. Kömək eləyin, kömək eləyin! Sən kimsən? Bilmirəm bunu necə deyim. Mən sənin atanım. Bigfoot isə təhlükədən qorunmaq üçün meşədə yaşayır. Ata və oğlunu böyük macəra gözləyir. Yaxşı ki, tanış olduq. Səninlə tanışdığıma şadam, Adam. Qalaktika xilaskarları. Bəlkə bir viking filmi? Yox, qalaktika xilaskarları. Nə oldu? Hələ qərar verməmisiniz? Nəyə baxırsınız, baxın. Kino layısı ilə birlikdə daha ləzzətlidir. Of, gəlin. Kung Fu Panda Mükəmməllik əfsanəsi.